Bu ilin iyulundan TANAP Azərbaycan qazını Avropaya nəql etmək üçün hazır vəziyyətdə olacaq. Bunu CBC açıqlamasında TANAP konsorsiumunun baş direktoru Saltuk Düzyol deyib. Bildirib ki, artıq boru kəmərinin Eskişəhərdən Yunanistan sərhədinə qədər olan hissəsinin böyük bir hissəsi Azərbaycan qazı ilə doldurulub. Yalnız 85 kilometrli bir hissə qalıb ki, bu da iyula qədər hazır olacaq. Saltuk Düzyol boru kəmərində sınaqların uğurlu olduğunu bildirib. Testler son derece olumlu gidiyor. Dünya standartlarında, dünyada genel kabul görmüş kalite standartlarını boru hattını inşa etmiş durumdayız. Herhangi bir sorunla karşılaşmadık. Atılan ilk dolum piklerinin ardından boru hattımızın gayet temiz olduğunu söyleyebilirim. Şu ana kadar yapılan çalışmalar şunu gösteriyor ki TANAP gerçekten dünya standartlarında inşa edilmiş bir proje. Gerek Türkiye'nin gerekse Avrupa Birliği'nin önümüzdeki yıllarda enerji ihtiyacının karşılanmasında önemli bir alternatif teşkil edecek. Saltuk Düzyol'un sözlerine göre TANAP Avrupa'ya gaz nemletmeye hazır olduğundan sonra TAP kəmərinin tamamlanması gözlənəcək. 2020-ci ilin sonlarına Cənub qaz dəhlizinin Avropa hissəsi olan TAP-da işlərin başa çatması və qaz nəqlinin başlanması gözlənilir. Ötən ilin iyunundan TANAP vasitəsilə Türkiyə ərazisinə qaz nəqli başlandığını xatırladan Saltuk Düzyol bildirib ki, həcmlərlə bağlı götürülən öhdəlik yerinə yetiriləcək. Şu ana kadar Türkiye zaten 1,5 milyar metreküpe yakın gaz teslim etmiş durumdayız. İnşallah Haziran sonuna kadar bu 2 milyar metreküpe yaklaşacak. Türkiye'ye vermiş olduğumuz taahhütler çerçevesinde ilk yıl için 2 milyar metreküplük bir taahhüt vardı. Bu yıllar içerisinde önce 4 milyar metreküpe 2019 yılının Haziran ayından başlamak üzere ondan sonraki yılda 6 milyar metreküpe çıkacak. Projemizin toplam taşıma kapasitesi Avrupa'ya gaz teslimatının başlamasıyla beraber 16 milyar metreküpe kadar çıkmış olacak. TANAP yalnız Türkiyə və Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfəyə görə deyil, eyni zamanda həyata keçirilən sosial məsuliyyət proqramlarına görə də yüksək qiymətləndirilib. Layihə bununla bağlı bir neçə nüfuzlu mükafata layiq görülüb. Yaxın vaxtlarda TANAP-ın icrası zamanı həyata keçirilən sosial proqramlarla bağlı Böyük Britaniya parlamentində xüsusi təqdimat keçiriləcək. Konsorsium rəsmləri İngiltərəli deputatlar qarşısında çıxış edəcəklər. Xatırladaq ki, Şahdəniz 2 layihəsi çərçivəsində hasil olan qazı Türkiyə ərazisi ilə nəql edən TANAP kəmərinin açılışı ötən ilin iyununda baş tutub. Ümumi uzunluğu 1850 kilometrə yaxın olan bu boru xətti Cənub qaz dəhlizinin ən mühüm tərkib hissəsi sayılır.